Paytaxtın Yasaman rayonunda yerleşen məscidlerden birinden müxtəlif vaxtlarda iyanə kutularının uğurlanması barədə polisə məlumat daxil olub. Yasaman rayon polis idarəsinin 26-cı polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən hadisələri törətməkdə şübhəli bilinən 1989-cu il təvəllüdlü əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Əli Novruzov saxlanılıb. Araşdırmalarla onun uğurladığı iyanə kutularının içərisində ümumilikdə 13 min manatdan artıq pul olduğu məlum olub. Bakı şəhər Yasaman rayonu ərazisində yaşayan təzəd bir məscidindən bir ay ərzində ayrı-ayrı vaxtlarda daxil olaraq pəncərəni sındırma yoluyla iyanə kutularının içindən təxminən 10-12 min arasında olan pulu götürmüşəm. Faktlarla bağlı saxlanılan şəxs barəsində 26-cı polis bölməsində toplanan materiallar Yasaman rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Əli Novruzovun qanunsuz əməllərindən zərər çəkənlər Daxili İşlər Nazirliyinə müraciət edə bilərlər.